Şəkidə qapı pəncərə sexindən 15 min manatlıq oğurluq edən şəxs tutulub. Polis şöbəsinə müraciət edən zərər çəkən obyektin kassasında olan 2 min manat nağd pulun 6 min manat dəyərində materialların oğurlandığını, Vazirin 104 markalı avtomobilin isə qaçırıldığını bildirib. Şəki polisi cinayət əməlini törədən şəxsin elə həmin qapı pəncərə sexinin işçisi Hümmət Məmmədov olduğunu müəyyən edib. O, şübhəli şəxs qismində saxlanıb və törətdiyi oğurluq əməlini etiraf edib. Araşdırma zamanı onun Hacıqabul rayonunda da mağazadan oğurluq etdiyi məlum olub.